Herkese salam. Bugün sizə hidraz olaraq Ubuntu-nun qurulumunu və qurulumundan sonra edilməsi vacib olan əməliyyatları göstərəcəyik. İlk öncə deyək ki, biz niyə Ubuntu-dan istifadə edirik? Ubuntu Security tərəfdə daha az xəta yönümlü bir əməliyyat sistemidir. Biz gələcəkdə sizə göstərəcəyimiz security proqramları digər əməliyyat sistemlərinə qurmaq istəsək bir çox xətalarla üzləşəcəyik. Amma Ubuntu-da bu belə deyil. Əlavə olaraq Ubuntu Kali Linux-dan bəzi proqramlarına görə fərqlənir. Hansı ki Ubuntu daha çox xidmət yönlü bir əməliyyat sistemidir. Yəni bəzi xidməti tətbiqlər, məsələn, gündəlik həyatda istifadə etdiyimiz Spotify və digər proqramlar Ubuntu-da hazır qurulu olaraq gəlir. İndi isə keçək Ubuntu-nu hardan yükləyək və necə quraq. Quruluma keçək. İndi isə biz axtarış yerinə Ubuntu yazırıq. Ubuntu yazdıqda ilk çıxan hissə Ubuntu-nun öz rəsmi səhifəsidir. Biz bura klikləyib yuxarı hissədən Download menüsünə keçirik. Buradan ilk hissə Ubuntu Desktop'dur. Ubuntu Desktop'dan ən son olan 22.04 LTS OCA paketini yükləyirik. Buna basdıqda avtomatik yükləmə başlayacaq. Yükleme bitdikdən sonra mən yenidən dönəcəm. Faylımız yükləndi. Faylımız yüklendikten sonra biz VirtualBox-a faylımızı atırıq. VirtualBox-u istifadə etmək istəməyənlər VMware tətbiqini yükləyə bilərlər. Əgər VMware yükləməyi bilmirsinizsə, bizim kanalımızda tezliklə VMware qurulum videosu olacaq. Oradan izləyib VMware yükləyə bilərsiniz. İndi isə Ubuntu-nun qurulumuna keçək. Biz burada VirtualBox-u açırıq. VirtualBox-u açdıqdan sonra üstdən makine hissəsindən yeniyi klikləyirik. Sanal makinemizin adını veririk. Biz burada Ubuntu veririk. Ubuntu verdikdə altta iki hissəni seçməyimizə ehtiyac qalmır. Burada biz RAM veririk. Sizin əgər RAM-ınız 16-dırsa 4, 8-dirsə 2 verməyiniz məsləhətdir. İşləmci hissəsinə dəyinmənizə ehtiyac yoxdur. Bunu iləri və bitir. İndi isə biz sanal makinenin öz ayarlarından keçid edirik. Buradan ilk edəcəyimiz ayar depolama hissəsində olur. Depolamada denetleyici IDE hissəsində diski yerləşdiririk. Yüklədiyimiz OCA faylını buradan keçid edib disk dosyası seçə basırıq. Buradan biz masa üstümüzdə olan ISO faylını seçirik. Və gördüyünüz kimi ISO faylımız VirtualBox-a gəldi. İndi isə ikinci edəcəyimiz ayar A-dadır. A ayarlarından biz burada NATAN-ı seçirik. Sonra isə gelişmişə keçib karma tipini tümünə izin ver edirik. İkinci ayar isə ekrandadır. Ekranda biz görüntü belliyini 128 edib genişletilmiş özelliklerden 3B hızlandırmayı etkinleştiririk. Buradan bu kadar. İndi isə biz sanal makinemizi başladıq. Bizim əsas install ekranımız açıldı. Buradan biz dilimizi dəyişirik. İstəyən dəyişməyə də bilər. Biz buradan türkçəni seçirik. Ubuntu'yu klikləyib Ubuntu'yu kururuq. Deməli biz buradan klavye dilimizi dəyişirik. Məndə hazır İngilis dilində gəlib. Əgər sizdə türk dilində gəlibsə, bu bölmədən siz klavye dilinizi dəyişə bilərsiniz. İndi isə davama klikləyirik. Bundan sonra bu hissədə Ubuntu kurarkən güncəlləmələri indir tiki açıq olur. Biz bunu bağlayırıq. Çünki biz Ubuntu-nu əsas əməliyyat sistemimiz kimi istifadə etməyəcəyik. Bu qalanlar isə öz yerində qalır. Burada devamlı klikləyirik. Bu konum hissəsindən sizdə Azərbaycan Bakı olacaq.
Siz bu hissəni dəyişin, çünki Azərbaycan Bakının bəzi arxivlərində xəta olduğuna görə bizim irəlidə edəcəyimiz bəzi komandalar işləməyəcək. Sizin üçün məsləhət New York və ya Torontodur. Bunu seçib davama kliklədik. Siz burada Ubuntu'nuza bir ad verirsiniz. Çalışın parolu uzun tutun, çünkü Ubuntu bunu kabul etmir. Kısa parolları kabul etmir. Kurulum bittikten sonra mən yenidən qayıdacağam. Deməli ilk qurulumumuz tamamlandı. İndi isə biz əməliyyat sistemimizi yenidən başladırıq. Bu hissədə biz Enter-i klikləyirik. Açıldı. Bizim edəcəyimiz ilk şey bu hissəni keçməkdir. Burada vacib bir hissə olmadığına görə buranı sürətli keçirik. Burada gördüğünüz kimi bizim üçün bu proqramlar qurulu olaraq gəlib. Deməli indi biz əsas quruluma keçək. Əsas qurulumu başlatmaq üçün biz burada aygıtlar hissəsindən misafir eşləntiləri CD kalıbını yerləşdir klikləyirik. Bunu kliklədikdən sonra bizim bu hissəmizə yeni bizim yüklədiyimiz ISO faylı gəlir. Biz bunu açırıq. Bu ISO faylının bu boş hissəsinə sağ klik edib uç birimdə, yəni terminalda açırıq. Bunu açdıktan sonra biz ls yazırıq. ls yazdıktan sonra biz burada VBox Linux'u kopyalayıp buraya bu kodun ardından yapıştırırıq. Sudo nokta slash ve bunu buraya yapıştırırıq. Ve kodumuzu yazırıq. Bunu bitirdikten sonra biz sistemimizi yeniden başladırıq. Bunun üçün bu hissədən gücü kapat və oturumu kapata basıb yeniden başlada basırıq. Deməli tam açıldıktan sonra bizim edəcəyimiz şey full ekran etməkdir. Full ekran etmək üçün biz burada görünümdən Origin kipi seçirik. Bunu seçdikdə ilk öncə siz bu ekranla qarşılaşırsınız, amma bunu düzəltmək üçün bunu aşağı gətirib bu hissədən yenə görünümdən Origin kipi seçirik və Ubuntu'nu full ekran edirik. Bundan sonra bizim edəcəyimiz şey uygulamalar hissəsindəndir. Uygulamalar hissəsindən biz terminalı açırıq. Terminalı açdıktan sonra biz ilk öncə olaraq sudo apt get update yazırıq. İndi isə biz ikinci komandanı yazırıq. Bu da sudo apt get
upgrade'dir. Buna evetə basırıq. Və sadəcə enterə bassanız olar. Bu hissə biraz uzun çəkə bilər. İnternetinizin sürətindən asılıdır. Bizim qurulum işləmimiz tamamlandı, yüksəltmə işləmimiz tamamlandı. Bundan sonra biz bəzi tool paketlərini yükləyəcəyik. Bugünlük sadəcə bir tool paketin yüklənilməsini göstərəcəm. Bizim tool paketimiz ifconfig-dir. Mən bu tool paketini yükləmişəm, amma sizdə bu ifconfig yazdığınızda bu işləməyəcək. Bunun yerinə onun altında bu komandanı görəcəksiniz. Siz bu yazdığım komandanı yazdıqda, bu işə düşdükdə bu tool paketi yüklənəcək və siz ifconfig yazdığınızda həmin komanda işə düşəcək. Gördüyünüz kimi yenidən yükləyirəm. Yüklənmişdi onsuz. İndi ifconfig yazırıq və biz burada IP ünvanımızı və digər netmaskımızı falan hamısını görürük. Dostlar, bizdən bugünlük bu qədər. Gələn videolarda biz Snort və IPS ADS tətbiqlərini Ubuntu'ya quracağıq. İzlədiyiniz üçün təşəkkürlər. Salamat qalın.